Sabirabaddan. Demək, 3 gün bundan qabaq, ayın 7-ci günü xəstəxanada getdim, 103-lə getdim xəstəxanaya, özümü pis edirdim. 2 saatdan sonra, çox müsibətdən sonra icra başçısı mavinlə, nə bilim mən, baş həkimi zadı tapmışam telefonla. Götürüb mənə nə isə iynə vurdular, dedim bu nə iynəsidir, o vuran meçək sıra dedi ki, valla mən o sənə deyə bilmirəm, həkim deyib, o həkimdən soruşarsan deyər. Həkim də orada nervopatologun otağından çıxmışdı da, yəni o heç, sonra bildim ki, heç o həkim o sahəni, həkimidir. Deməyim odur, 3 gündür iynə vurulub, 3 gündən bura quru sudan başqa boğazımdan heç nə keçmir. Hörmətli Kanal 1 internet televiziyasının izləyiciləri və Azərbaycan xalqı, bizim kanal artıq 2 aydır ki, maliyyəsiz şəkildə efirini davam etdirir. Bugünə kimi demək olar ki, siyasi səhnədən uzaq olaraq, yalnız Azərbaycan vətəndaşlarının problemini çəkərək ictimailəşdirmişik və bir neçə şəxsin də probleminin həllində müsbət rəyləyiş əldə etmişik. İndiyə kimi siyasətçilərin hər hansı bir dövlət orqanının bizlərə göndərdiyi təklifə hə deməmişik və yalnız uca Azərbaycan xalqının yanında olmuşuq və bugündən sonra da sizlərin yanında olacaq. Lakin haqqı pozulmuş Azərbaycan insanının yanına gedib onun problemini işıqlandıra bilmirik. Buna səbəb isə kanalın maliyyəsinin olmamasıdır ki, bu da artıq bizi çıxılmaz vəziyyətə salıb və hər gündə salmaqda davam edir. Sizlərdən xahiş edirik ki, iyanə olaraq bizim kanala yardım edin. Haqqı pozulmuş, hüquqlar əlindən alınmış insanların yanında ola bilək. Çox təəssüf ki, ölkədə demək olar ki, dövlət kanallarının hamısı xalqın yanında deyil. İnternet televiziyaların proqramlarının 80% siyasi fəaliyyətlə məşğuldur və belə olan halda demək olar ki, yalnız xalqın içində olan, xalqla birbaşa təmasda olan Kanal 1 internet televiziyasının yaşamasına yardım edin. Yardımın böyük-kiçiyi olmur. Əziz xalqımız, bizimlə olduğunuza görə hər birinizə təşəkkürümüzü bildiririk. İynə vurulandan pis gün deyəm, yaman günə düşmüşəm. Nə heç kim demir nə iynəsi deyil, nə də ki, polisə deyə, prokuraturiyada, nə bilim, baş prokurorluqdur, 102 xidmətidir. Hamısı atır bir-birin üstünə, hər kəs atır bir-birin üstünə. Kimə deyirəm ki, gəlin yoxlayın, baxın da mən vəziyyətimə. 2 gün, 3 gün bundan qabaq mən YouTube kanalında görüntüm var. Görün həmən insanım. 2 gün, 3 gündə bunlar mənə bugünə qoydular. Mənə göndəriş yazıb verdi ki, görürük, mən ölüləm pis vəziyyətdə, mənə deyir, git ya, Semaşqıya. Mən 2 saat burdan Sabirabaddan Semaşqıya maşında gedə bilərəm mən. Mən skor ilə təmin edib göndərmədilər, öz zibillərimi bilirlər, ax, gedəcəm, orada bilinəcək ki, bu an nə iynəsi vurulub. 2 gündür, 3 gündür də artıq ölüləməcək, axır nəfəsimdir. Heç kim də səsmə səs vermir, cavab vermir. Heç bir oradan, istəyir polisi, istəyir prokuraturası. Elə hamısı, eyli vaxtı sahə rəisi gündə 3 dəfə mərzəyə vurur ki, çay pılıdan zatdan nə hörmət edirsən əmiyə. 3 gündür mən sahə rəisini yığıram, mən telefonuma cavab vermir. Baş həkim oğraş, iğnəni vurdurdu mənə, indi zəyə vururam, telefonumu açmır. Belə şey, belə haqsızlıq, ölürəm mən. Artıq üst üska yemək yeməyən, çörəksiz qalan adam necə, səhərə çıxacam, çıxmayacam, bilmirəm. Allah bunların bəlasını deyirsin. Hər yerə mən səsimi çatdırım, xahiş edirəm, paylaşım. Mən vəziyyətimə bax, mən üzrəyə nəfəs sala bilmirəm, nədir bilmirəm. Mən apardılar, getdim ora, mənə bu iynəni vurdular, bax, oldu mənim pis vəziyyətdir. Sizin günahınız yoxdursa, iynəni vurub eləməmişsə, bən niyə gizlənirsiniz, niyə görə? Çatdırın da başqa yerə, aparın həkimə, xəstəxanaya, yoxlayın, görək nədir də, mənə də göstərin, görək nədir mənim problemim. Mənə kim yoxlamalıdır ki, mən həkiməm, mən biləm nə olub. Mən deyirəm ki, iynəni vurdunuz, mən bu günə qaldım, pis günə qaldım. Allah sizin balalarınızı qırsın, oğraşlar, şərəfsizlər.